Məqsədi başa düşməmiş dünyadan köçmək faciədir. Gəlib yaşayasan, bilməyəsən ki, məqsəd nədir. Ömür tez bitəcək. Cavanlara deyirəm. Allah ömrünüzü uzun eləsin. Nə qədər uzun da olsa, tez bitəcək. Çox tez bitəcək. Çox qısa fürsətdir. Çox qısa sürətlə keçib gedəndir. Heyifdir ki, adam bu ömrün hər saniyəsini mərifətə çevirməsin. Hər saniyə nəfəs alırıq, Allahdan biraz da çox tanımaq fürsətidir. Hər saniyəni tanıma fürsəti kimi dəyərləndirmək lazımdır. Allah tanıma nə deməkdir? Necə yəni adam Allahı tanıyır? Kitab oxuyur Allah haqqında, xeyr. Allah tanıma kitabdan gəlmir. Beyni məlumatla doldurmaq mərifət deyil. Allah tanıma sırf məlumat deyil ki, adam məsələn filan qədər oxudum Allah haqqında. Oxumaq əladır, amma mərifət deyil. Oxumaq mərifətin müqəddiməsi ola bilər. Bu elmdir, savaddır. Beynində yığılıb qalıb, beynindən qəlbivə çatsa, süzülsə gəlsə qəlbə, imana çevrilsə bildiklərin. Bildiklərin hamısına inansan buna deyirlər mərifət. Bildikləri qəlbə ötürməkdir mərifət. İnsan eşitsin, başa düşsün, sonra inansın, qəlbinə ötürsün eşitdiklərini. İş qəlbləndir. Qiyamət günü qəlbə baxacaqlar. Qəlbdə nə var, nə yox. Beyində yox, qəlbdə nə var, nə yox. Elm qəlbə həkk olmasa heç. Bildiklərin qəlbi və həkk olmasa mənasızdır. Hətta zərərlidir. Elm başa düşməkdir, ona mərifət deməzdir. Tanıma başqa şeydir. Mərifət nədir bəs? Mərifət qəlbin təsdiqlədiyidir. Biz çox şeyləri bilirik, qəlbimiz təsdiq eləmir. Ona görə günah eləyirik. Mərifət qəlbin təsdiqlədiyidir. Məqsəd də odur. Adamı tohid elmi də cəhənnəmə apara bilər. Mənim əziz qardaşlarım və bazılarım bunu yaddan çıxartmayın. Tohid elmi də insanı cəhənnəmə apara bilər. Adam tohiddən kitab yazar, özü müşrik olar. Qəlbi yazdığına inanmaz, danışdığına inanmaz. Bunun nümunəsi nədir? Şeytan. Şeytan bəyəm Allaha inanmırdı, bəli inanırdı. Şeytan nə dedi? Dedi ki, İlahim, məni oddan, onu torpaqdan yaratmışsan. Məni yaratmışsan, yəni bilirəm ki, sən məni yaratmışsan. Deməli, bilirdi. Amma bilmək kifayət deyil. Belə alimdənsə, bilməyən daha yaxşıdır. Elm oxuyub, jestlərlə alim ədasını çıxardanlardansa, vallah bilməyənlər yaxşıdır. Elm oxuyub, elminə fəxr eləyənlərdənsə, cahil yaxşı. Elm terminlər əzbərləmək deyil. Qəlbə daxil olan mərifətdir. Elm budur. Yoxsa bəzi adam var ki, ağzı aça bilmirsən, o qədər oxuyub doğrudan da. Nə deyirsən, deyə bilirəm. Nə deyirsən, deyə bilirəm. Vay o gündən adam bildi, heç kəsdən söz eşitməyəcək. Əgər biliyi hicabdırsa, biliyi mərifətə çevrilmədirsə, elmin də fəsadı olur. Öyrənsə insan əməl eləmədiyi qədər öyrəndiyi ilm o ilə Allah arasında hicabdır. Ən pis məxluq dillər kimdir? Əməlsiz alimdir qiyamət günü. Qiyamət günü ən pis məxluq alimlərdir ki, danışıb öz əməl eləməyib, yazıb öz əməl eləməyib. Ən pisləri bunlardır. Qiyamət günü dillər cəhənnəm əhli bunların pis qoxusundan əziyyət çəkər. Cəhənnəm nə qədər murdar bir yerdir, çirkin bir yerdir. Gör, bu nə qədər çirkin adamdır ki, bunun pis qoxusu cəhənnəm əhlinə əziyyət verər. Cəhənnəm əhli ki, bunu məndən uzaq eləyin, hamı bundan qaçar. Məqsədim nədir? Məqsədim budur ki, mərifət bilmək deyil. Nə isə bildimsə mərifət sahibi deyiləm. Qəlbə həkk eləyə bilsən, qəlbə, ürəyə, ruhun bütün vücudundan onu təsdiq eləsə, ona deyirlər mərifət. Amma Qurana baxsaq, Quran elə elm deyəndə mərifəti nəzərdə tutur. Bildir? Qurandakı elm deyilir. Quran elə elm deyəndə, alim deyəndə mərifət sahibini nəzərdə tutur. Bir adam doktordur, professordur, nə bilim mən, filan üzrə fəlsəfə doktorudur, filan üzrə nəminə doktorudur, nə olursa olsun. Yüksək elmi dərəcəyə sahib olsa, qəlbi qaranlıqdırsa, ürəyi zülmətdirsə, Quran məntiqinə görə cahildir. Quran onu aparır cahillərin sırasına. Qiyamətdə də cahillərlə məşhur olur. Dəllim nədir bu sözə? Qurandan dəlil gətirim. Buyurur ki, İnnəmə yəxşəllah min ibadihil uləma. Allahdan ən çox qorxanlar alimlərdir. Quran belə deyir. Bəs mən görmüşəm, professordur, heç Allahdan çəkinmir. Heç bir zərrə, deməli bu alim deyil.
deməli bu alimdir. Savadı çox olan adam qəlbi işıqlı deyilsə Quran ona alim demir. Dünya nizamı ilə ahirət nizamı fərqlidir. Dünyada hansısa peşəyə, sahəyə, ixtisasa yiyələnirsən, ondan sonra imtihan verirsən, sənə elmi dərəcə verirlər. Bu da lazımdır, faydalı olarsa ahirət və bu da əlbəttə ki lazımdır, vacibdir gənclərimizə bu elmlərə sahib olmaq. Amma o tərəfin meyarı başqadır. Orada bir üstünə soruşacaqlar, gəl görək canında nə var, canında. Canında nə var? Adam qəlbinə həkk eləmədiyi şey orada unudur. Orada yox, qocalanda unudur, dünyada unudur. Çox yaşlı adamlar görmüşük ki, unudur. Mənim elə qohumlarımızdan vardı, hər şey yadından çıxardı. Oğlunu tanımır, uşağını tanımır, bilmir. Qoca vaxtında unudur, o ki qala o tərəfin o qədər çətinliklərin içində yadında saxlasın. Ölüm vaxtında qəlbdə olmayan şeylər hamısı çıxır. Hamısı tərk edir adam. Hamısı çıxıb gedir. Ölüm sizə adi hadisə gəlməsin. Adam öldü. Sən baxırsan öldü. Ölüm əzəmətli bir hadisədir. Orada gömrüyü qoyublar. O dünyaya gedəndə bir gömrüyü var. Mən sizə xəbər verim. Bir keçid məntəqəsi var, gömrüyü var. Gömrüyü nədir? Deyir, canında olmayanları bıraxmır. Ruhunda olmayanları o qalsın. Cazə yoxdur ora aparmaq. Nə ki canında var, onu aparacaqsan. Burada olanları gömrüyü bıraxmır. Saxlayır. Qalır bu yanda. Kitabları beynivə doldurmuşsan, deyir ki, buradadır, burada yoxdur, onları qoqalsın. O kitablar qaldı, məlumat qaldı dünyada. Adam var, beynini doldurub Allahla. Tohid elminə sahibdir, dərs deyir, Allahın sifətləri, zatı, filan, danışır, əla fəlsəfi dəlillər. Kitab da yazır. Adam var belədir. Amma qəlbində nədir? Manatdır, dollardır, nə bilmə, vəzifədir, məqamdır. Bilin ki, bu adam qəlbindəkini aparacaq ora, beynindəkini yox. Ona görə soruşacaqlar, mən Rəbbu ki, Rəbbün kimdir, deyir, deyəcək vəzifə. Bəlkə də başında əmmamə vardı, bəlkə də əba vardı, mənim kimsin. Ürəyədə olanlar insanı aparır. Elm qəlbə daxil oldusa gömrüydən keçir, qəlbə daxil olmadısa qalır, alırlar. Alanda da nə olur, cahil kimi gedir. Dünyada hacı, ağa, filan, ya məsələn, doktor belə, filan belə, oru gedir. Qaldı da buradakılar qaldı. Gedir cahillərin cərcəsində. Çünki aparamadı özü ilə. Cahil gedir. Hünər nədir? Hünər elmi ora aparmaqdır. Adamın özünü bıraxırlar ora. Özün kimsən? Elm sənin vücudun bir hissəsinə çevrilməlidir. Elm sənin bir hissən olmalıdır. Mən oxumuşam bəzilərinə Peyğəmbərin adını deyirlər. Peyğəmbərin kimdir yadından çıxır. Bilsən kim gündə namaz qılır deyə. Adını çəkirdi, azanda, iqamədə, təşəhüddə, yadından çıxır. Çünki qəlbə yazmayın. Kitabın nə idi, deyir, yadına salam bir. Ay Allah, mənim kitabım nə idi? Quran deyə bilmir. Dünyada mən sizə misal deyim, hələ ahirətin inirsiniz. Dünyada bir adam ağır bir bəlaya düşəndə, bir şok keçirdəndə görsün, özünü itirir. Gic olur, qalır. Adi şeylər yadından çıxır. Ölüm o qədər əzəmətli hadisədir ki, bəzi adamları gic eləyir. Güzəllənir, qalır, unudur. Ona görə deyir ki, başının üstündə deyən təlqindir. Təlqin nədir? Təlqin meydi dəfinlərdə görmüşsünüz, başının üstündə deyənir. Deyir, lə təxəf və lə təhzən, qorxma və kədərlənmə. Qul fi cavabihima, de onların mələklərin cavabında. Allahu Cəllə Cəlaluhu Rəbbi. Denən Allahdır mənim Rəbbim. Çünki ehtiyacı var. Amma qəlbinə həkk olubsa təlqin deyildir, deyilmədi ürəyindədir. Bir nəfər alimin öz yazdığından görmüşəm, deyir, Ayətullah bir ucirdin qəbrə qoyanda mən girdim içəri. Əli çiyninə qoyurlar da, təlqin oxuyurdular. Deyirdim ki, İzə ətəkəl mələkanil müqərrəban, rəsuleyni min indillah, təvarəkə və təala və sələk. Deyir, indi mələklər gələcək, səndən soruşacaq, Rəbbindən filan. Və deyir, gəldim bu yerə çatdım, dedim ki, lə təxəf və lə təhzən, qorxma, kədərlənmə və qul fi cavabihima, de onların cavabında. Mən deyəndə Allahu Cəllə Cəlaluhu Rəbbi, gördüm, o da onun səsi gəldi, öz tələbəsi. Gördüm içəridə, o da qəbrin içində, mən deyəndə Allahu Cəllə Cəlaluhu Rəbbi, bu da dedi. Peyğəmbərin adını dedi, imamların adını dedi. Bu əsl elmdir. Həmin o Şeyx Həsən Əli İsfahani ömrünün son günləri idi. Deyirlər ki, heç kəsindən danışmırdı da. Da dünya ilə əlaqəsini kəsmişdi, ölümə hazırlaşırdı. Ölümə hazırlaşırdı
Gittiği gördüğü ki zikir deyir. Ancak bir Allah, Allah, Allah'ın adını seçir. Hazırlaşır o dünyaya gelir. Deyir neçə gün, 2-3 gün ölümünə qədər heç kəsdən özü danışmadı. Da bilir ki, hara gelir, da yavaş yavaş özünü o zikir istəyir, candan dildən desin o zikirləri. Deyir, dedi, ancaq Allah, Allah, Allah deyirdi. Birdən deyir, gördü ki, son saatlarıydı, durdu, oturdu, qalxıb, baxdı deyir qapıya tərəf, deyir, şeytan, özü nahaq yerə əziyyətə salma. Sən mənə bu məqamda hakim ola bilməyəcəksən, çünki mənim vücudum əli ilə doludur. Vücud əli ilə doludursa, yapışacaq bir şeyin yoxdur. Özünü narahat eləmə, özünü boş yerə əziyyətə salma. Get öz işinlə məşğul ol, get başqalarını azdırmağa. Bu təkəbbür deyil, bu insanın imanının əminliyidir. O qədər artıq hop-hop da canına. Deyim, mənim vücudum əli ilə doludur. Sən mənə nə edəcəksən? Adam var, tikə-tikə ruhunu doğrayasan, hər zərrəsi Allah səs deyəcək, Allah deyəcək. Əllamə Təbətəbai 20-ci əsrin ən böyük filosoflarından biridir. Yazırlar ki, yazırlar deyəndə tələbələri hələ də sağdır, danışırlar ki, xəstəxanada idi, hər şey yadından çıxmış, duruşu getmişdi. Deyir, suyu verirdin ki, iç, suyu götürürdü, yadından çıxmış ki, içmək lazımdır. İç deməyincə içəmirdi. O boyda alim. Yəni, hər şeyi gəri yadına sal, ye, iç, götürür də əlinə, bilmir ki, bunu içmək lazım. Və belə bir vəziyyətdir. Deyir, amma həkimlər danışır ki, dünya işləri hamısı yadından çıxmışdı, amma zikirlər hamısı dilində idi. Yəni, bu adam ki, ibtidai şeyləri yadından çıxardı. Zikirlər dilində idi. Tələbələrdən biri deyir ki, gördüm nəsə deyir, yaxınlaşdım qulağına, dedim ki, hansı məqamdasan indi? Deyir, mənə cavab verdi ki, təkəllüm məqamında. Təkəllüm, yəni, söhbət edirəm, həm söhbətəm. Dedim, kimlə, dedi, haqla, Həzrəti haqla, təkəllüm, danışıq məqamındayam indi. Həzrəti Musa kəlimullah dilləri, Həzrəti Musa Allahla danışırdı. O dərəcədə elm mərifətə çevrilibsə, qəlbə həkk olubsa, belə bir vəziyyətdə olur. Və bu məclislər çox önəmlidir. Bu məclislər, cümə məclisləri, xütbə məclisləri. Bura artıq gəlmisinizsə, evdən çıxmışsınızsa, bu onu göstərir ki, artıq mərifət yolunda bir addım atmışsınız. Niyyətimiz budur ki, eşidək, əməl eləyək və eşitdiklərimiz imana çevrilsin. Valla bu Allahın bir lütfudur. Mən özümə görə bunu demirəm. Yəni, mən həmişə deyirəm, mənə fərqi yoxdur bura nə qədər adam gəlir. Mən evdə də 10 nəfər mənə dəvət eləyəndə bura necə hazırlaşıram, elə hazırlaşmışam. Ömür boyu Allah görüb bunu. Mən üçün, mən bir yerdə danışmalıyamsa danışmalıyam. Fərqi yoxdur mənə dinləyən neçə nəfər adam. Elə tam həmin məsuliyyətlə də Allah şahiddir ki, hazırlaşmışam. Hətta bəzi adam təəccüblənib ki, evdə 10 nəfər adam yığışıb burada bu dastan açmağa nə ehtiyac var. Nəsə mən belə xasiyyətli olmuşam, belə yanaşmışam məsələlərə. Amma sizin gəlməyinizin sizin üçün dəyəri var, qiyməti var.